Mərhum meqdar rəssam artisti Ünzali Əliyevanın həyat yoldaşı Royal onun onkoloji xəstəliklə mübarizə apardığı yoldan yazıb. Bu barədə o topuş bacının sosial media hesabında paylaşım edib. İlk dəfə öyrənəndə ki, artıq gözəl nurüzlü həyat yoldaşımda xərçəng var, o dərhal Qənnirəpaşayevaya zəng edib bu xəstəliyin daşıyıcısı olduğunu dedi. O, sabah gedin Milli Onkologiya Mərkəzinə sizi qarşılayacaqlar, dedi. Sabaha gün həyat yoldaşım ora yollandı. Akademik Cəmil Əliyev özü şəxsən-şəxsə gedərək hər şeyin tam təmənnasız olması üçün tapşırıq vermişdi. İlk əməliyyat vaxtı təyin olundu. Gözəl insan Cərah Şəmistan həkim əməliyyat etdi və uğurlu oldu. Bu bizim xəstəliklə tanış olduğumuz birinci hissə idi. İkinci hissə törəmələr olduqda isə həyatımıza Elçin Mansurov girdi. O sadəcə işinin peşəkarı deyildi, həm də həyat yoldaşımla ata-övlad münasibətində idilər və adını bilmədiyim neçə həkim, tibbacılar, qapıda duran nəzarətçilər 4 il, tam 4 il 1 manat belə xərcləmədik, amma tək gecəcək var ki, Quranda yazıldığı kimi Ya Rəsulum döyüşdən qaçaanlara deki, mənim onlara əvvəldən yazdığım ölüm günündən nə bir gün çox yaşayar, nə də ki bir gün gec ölərlər. Və artıq həyat yoldaşım Nuruizli xanım televiziyada işləmirdi. İrəvan Dövlət Azərbaycan Dram Teatrının rəhbəri İftixar Piriyev onu işə qəbul etdi. Mənim Nuruizli həyat yoldaşım əvvəllər də onunla işləyib. Hətta Ulu Öndər Heydər Əliyev əməkdar artist adına layiq görmüşdü. Və əlbəttə ki Dilarə onunla işləməyə başladılar və həyat yoldaşma çox dəstək oldu. Son anlarda bizimlə bir əziyyət çəkən Yusuf Mustafaev, Ülviyə Əliyeva, Dilşad xanım və adlarını unutduğum o insanlardan üzr istəyirəm. Bütün bu olan hadisələri deməyi özümə borc bildim. Başda cənab prezident İlham Əliyev olmaqla, adlarını çəkdiyim hər kəsdən Allah razı olsun deyə o paylaşımında yazıb. Qeyd edək ki, Əliyeva uzun sürən xərçəng xəstəliyindən dünyasını dəyişib. Onun Zəhra adlı qız övladı var.